Sonuncu süjetimiz isə şahmatla bağlıdır. Belə ki, Mingəçevirdən olan iki şahmatçı Qubada keçirilən Respublika birinciliyində ikinci yerə layiq görülüb. Onlar indi gələn il Türkiyədə təşkil olunacaq Avropa çempionatında ölkəmizi təmsil etməyə hazırlaşırlar. Qubada keçirilən Respublika birinciliyində Mingəçevir şahmatçıları da iştirak ediblər. Mingəçevir şahmat məktəbi final mərhələsində zona yarışlarında İlk üçlüyü elde eden 13 şahmatçı ile təmsil olunub. Onlardan ikisi Nicat Mansurov ve Gönçə Səfərova layıqlı mübarizə apararaq birincilikdə ikinci yerə sahib çıxıblar. Gərgin keçdi Qubada 7 gün davam edən yarışda bizim Mingəçevir şahmatçıları da oynadı elədilər. Düzünə qalsa bir idmançı kimi istəyərdim ki daha çox olurlarım. Demək olar ki elə axırıncı görüşə qədər mənim 4 idmançım orada finala vəsiqəni, yəni ya Türkiyəyə, ya Taylanda vəsiqəni əldə edə bilərdilər. Yəni mən apardığım 13 idmançının hamısı buna layiq idilər. Lakin indi oyunda bir dəfə uğur əldə eləmək olur, bir dəfə olmur. Amma ümumilikdə götürəndə razıyam. Bildirək ki, Respublika birinciliyində ikinci yerə layiq görülən Mingəçevir Şahmat Məktəbinin yetirmələri gələn il Türkiyənin Konya şəhərində keçiriləcək Avropa çempionatında ölkəmizi təmsil edəcəklər. Qabil Babayev, Fərruh Qurbanov, Elşən Əhmədov, Mingəçevir.